1971-ci ildə yaranan Bin Şokoladı Belçika, Almanya, İsveçrə kimi məşhur ölkələrin dünyaca məşhur istehsalçıları ilə əməkdaşlıq edərək bugünə gəlmişdi. Türkiye'nin ilk butik şokolad istehsal eden brendidir. Dünyanın 32 ülkesine məhsul ixrac eden Bin Şokolad şirketi 62 növdə fərqli ağız dadında şokolad ve drajeleri istehsal ederek müşterilerin rəğbətini kazanmıştı. Dünya brendi olan Bin Şokoladları ləziz təmiyle xonçalarınızın bəzəyi xoş günlerinizin hediyesi olsun.